Salam güzel sevgili izleyicilerim. Ben Maksud Mahmudov, həmşəkimizin qarşınızdayam. Deməli, mənə bir şey çox maraqlıdır. Görəm bu, Qarabağında Laçın dəhlizi boyu yerləşən bu Rusiyanın, sülh məramları nəyə lazımdır? Çox maraqlıdır. Deyir, ətini yemsə də sümüyünü tullamayacaq. Səhv eləmirəmsə, Rus da xristiyandır, erməni də xristiyandır. Mən inana bilmərəm ki, Rusiya, Rus ya təmiz, neytral nöqtəyi nəzərdə sülh yaradacaq. Qətiyyən yox, əzizləyicilər. Mən buradan izmi tutam Azərbaycanın prezidentinə necə bir Azərbaycan vətəndaşı kimi, şəxsən öz adımdan, İlham Əliyev. Bizim şanlı ordumuz doğrudan da bütün 27 il erməni faşizmin həsarətin altında olan torpağı, öz qanı, canı bahasına Allah şəhidlərimizə rəhmət eləsin, vuruşa-vuruşa alırdı. Sağ ol, xalq da sizə doğrudan da böyük ümidlə necə əlvizi vururduz, irəli-irəli gedirdik. Aldıq. 5 torpağı, sonra bu sülh məramlar gələndən sonra ikisini də göblər aldı verdi. Vallah mənə elə gəlir, bu sülh məramlılar, bu ruslar, o ki torpağı bizə hələ belə vermədi. Onlar erməni faşizminə silah daşımaq üçün onlar müvəqqəti yalandan yol götürdülər. Bəlkə mən səhv başa düşürəm, bəlkə mən yalan deyirəm, mən nə siyasətçi, nə bloger, nə tarixçiyəm. Amma oturub yaxın keçmişə baxıram. Bu ruslar sülh məramlı adı ilə Moldavaya gəldilər, Prinsovo hadisəsi darmadağın elədilər oranı. Bu ruslar Gürcüstana gəldilər sülh məramlı adı ilə səhv eləmirəmsə Abxaziya darmadağın elədilər. Bu ruslar Kırım'a gəldilər Ukraynaya sülh məramlı adı ilə darmadağın elədilər. Səhv eləmirəmsə 366-cı polk. Yanılaram. 1992-ci ildə Əsəri dağlandı, onlar Qarabağda hansısa zonasında sülh məramlı idilər də güya. Amma ermənilərə qoşulub Xocalı soydurumunu həmin Rus əskərləri yaratdı. İndi görən İlham Əliyev, ayın onu müqavilə bağladı. Siz, Vladimir Putin, bir də ki, necə deyir, sizə padvallı qol çəkəcəksən. Paşinyan, siz əminsiz mi? Bu Putin ruslar haçansa o 1992-ci il Allah göstərməsin, Allah uzaq eləsin, o hadisələri Azərbaycana törədməyəcəklər. Çünki niyə görə? Hiss olunur ki, Altdan, mən bunu hiss eləyirəm də. Çünki mən Ukraynadayım, burada yəqin ki, Azərbaycanda vətəndaşların çoxu bilməsə də, Ukraynada ermənilər də var, Ukraynada hər millətdən var, internasional dövlətdir. Hiss olunur ki, buradakı Ukraynalar da, burada olan ermənilər də deyir. Bəli, bizdən qorxurlar ermənilər, it kimi qorxurlar. Amma nəsə olursa güvənirlər olar, İlham Əliyev. Nə qədər gec deyil. Onda isə bunları, bu Rusiyanı, Rusiya gecəcə dağılacaq. Mən görəm də Rusiya o yox kimi bir şeydir. O, sülh məramlı üçün gəlmədi. Mənə elə gəlir, o hərbi baza yaradmaq üçün gəldi Qarabağa. Və inanın, əzizləyicilər, almışıq, qələbəmizdir, dammıram, bizim əskərlərimiz sayəsində almışıq. Nəsə xoşa gəlmir bu. Vladimir Putin o sərçə baş. Yenə deyirəm, necə türk canımız bir, qanımız bir. Aramızda inciliyi də olsa Allah göstərməsin. Ətimizi isə də sümüyümüzü heç kəsə verməz. Eləcə də, əgər bu Ermənistanla Rusun o qədər erməniyə gedib, erməni Rus alıb, onlarda da həmin deyə. Nə qədər gecdir, nə qədər dərinləşməyib, ziyanın yarısından da qayıtmaq xeyirdir. Bu Rus məamlardır, Rus nədir, bunlardır. Uzaqlaşdırmaq lazımdır.
Yine deyirəm, mən nə siyasetçi, nə blogger, nə bir tarixçiyəm. Amma hiss edirəm ki, bu nəsə bir oyundur, yenə bizim Azərbaycanın başında çatlayacaq. Yenə də İlham Əliyev, bütün xalq o müharibə dövründə ayın 9-una kimi bütün hamısının ətrafımızda birləşmişdi. Hamı deyirdi, fiso da, biz bütün 12 dənə torpağımızı bu Zəngəzuru Naxçıvan birləşdirsəydi, biz şığıyırdıq da. Bəlkə də indi bəzər deyəcək, maksud ara qızışdırma, təxribat aparma, neynəmə, neynəmə. Vallah buruz. Mənləm sevərlər güya. Heç vaxt xristiyandan sülh sevərlər olmayıb. Ömrü boyu onlar biz müsəlmanların yıxılmağını istəyiblər. Ömrü boyu oruslar ermənini atıb bizi tutmayacaqlar. Çünki onların arvadlarının 80% ermənilərdir. Bir evdəki arvad erməni oldu ya. İnan ki, o evin böyüyü də elə bil ki, o ermənidir. Necə bəzi bizim Ramiz Mehdiyevlər, Sahil Babayevlər və onlarla belələrinin arvadı ermənidir. Bizim Azərbaycan xalqını talıyır, dizini çöktürür, qoymur Azərbaycan irəli geçsin. Eləcə də Putin qoymayacaq ki, biz irəli gedək. Ha yalandan mış kimi belə krisa kimi gülür Putin. O yandan Ermənistana kömək edəcək. İlham Əliyev, bir Azərbaycan vətəndaşı kimi. Bəlkə indi bəzəriz, sən kimsən ki? Yox, mənə sən kimsən deyənlər də siz də bir Azərbaycan vətəndaşısınız. Rusdan bizə heç vaxt qardaş olmaz. Buradan Erdoğana da səsimi göndərəm. Yəqin ki, baxanlar var. Deyir, bizi ortada qoyub dala çəkilmə. Tribunodan dediğin o şehir var idi, arazı ayırdılar. Ay laçın, can laçın, sözdə yox. Əməldə axıra kimi bizdən ol gedən. Biz bu yetim uşaqlar var, atasız, anasız. Mən elə gəlir indi bu dəqiq o haldayıq. Türkiyə, İran Azərbaycanlıları və bütün müsəlman dövləti bizə dəstək olsa, biz Azərbaycanlılar Türk dünyasında, müsəlman dünyasında göstərəcək ki, müsəlmanlara heç kim bata bilməz. Sağ olun əzizləyicilər. Gecəniz xeyirə qalsın.